Ara geçsən? Tomuza. Nəyə? Yenə Tomuza? Kəfəs, Sumqayət. Möhtəşəm oyun bizi gözləyir. Həsən, bu gün Kəfəs Sumqayıt görüş, var təəssüratların, fikirlərin necədir? Sumqayıt üçün biraz daha vacib oyundur. Kəfəs Premier Liqada qalıb, rahat oynayacaq. Sumqayıt Avrokubokları üçün oynayır, onun üçün biraz daha vacibdir. Məncə qələbə qazanan tərəfdə Sumqayıt olacaq. Artıq Kəfəs Sumqayıt görüşü başa çatdı. Görüş bir-bir hesabı ilə yekunlaşdı. Belə desək, dramatik sonluğa şahid elədik. Mən oyun başlamamışdan əvvəl heç-heçə proqnozlaşdırmışdım. Belə desək, proqnozum özüm doğrultdu. Məsələn, oyunla bağlı. Mən Sumqayıtın qələbəsini düşünürdüm. Çünki Sumqayıtın Avrokubok iddiası var. Kəfəs Premier Liqada qalıb. Yəni, biraz nisbətən rahatçılıq. Amma oyun... Xüsusən də ikinci səs elə bir gərgin havada keçdi ki, sanki iki klub da Avrokubok iddiasındadır, elə yəni başa-baş oynayırlar. Amma sonluq maraqlı olur. Sonluq maraqlı olur, xüsusən də qapısını asist eləməyi qorudur geçsin. Amma yəni günah əgər bu oyunda xalat kişi Sumqayıtdadır, günah da məncə Sumqayıtın özündə olur. Yəni oyunun əvvəlindən məsələni bitirmək lazım. Yəni bu oyunlarda qalib gəlmək istənsə, iki fərqdən önə keçməlisən. Yəni işi son dəqiqəyə buraxanda, yəni son dəqiqə qolu ilə hər şey çıxıb belə vacib oyunda, yəni iki xal əldən çıxır. Bir də desək, sabah ki, Turan-Tov Zirə görüşündə də buradayıq, Tovuz şəhər stadionunda başlayacaq. İndi yollanırıq qaldığımız otelə, növbəti vlogumuzda bundan bağlı geniş şəkildə danışacaq. Sağ olun.